بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه ومن سار على نهجه إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، her şeyden önce muhterem kardeşler, kardeşimizi, güzel kardeşimizi tebrik ederim. Allah subhanahu ve teala onların bu izdivacını hayırlı, bereketli etsin. Allah subhanahu ve teala bu evlilikte, bu izdivacda ne kimi hayırlar var, Allah subhanahu ve teala onlara nasip etsin. Allah subhanahu ve teala onları, bütün Müslümanları bu dünyada ve ahirette hoşbakt etsin. Hakikaten müminin, Müslümanın ve her bir insanın bu dünyada en büyük arzusu nedir muhterem kardeşler? Hoşbakt olmak. Ve Allah subhanahu ve teala bizlere hoşbakt olmağın, saadetin dinimizde olduğunu bizlere gösterir. Her bir hayır İslam'dadır muhterem kardeşler. Her bir hayır, her bir izzet, her bir seçim, güzel seçim İslam'dadır. İslam dini bizlere her şeyin güzelliğini emredir. Ve hatta evlendiğimiz vakit Allah'ın ve Resulü'nün razı kaldığı kimi evlenmeyi bizlere tövsiye edip ki bu ailede hoşbakçiliği, saadet olsun. O ailede güzelliği olsun. Çünkü evlilik hayatı insanın hayatının bir başlangıcıdır. Çünkü mesuliyettir. Ağır mesuliyettir. Çünkü insan evlendikten sonra daha da mesuliyeti artır. Üzerinde olan hakları daha da artır. Onun için insan evlendiği vakit daha dikkatli olmalıdır. Çünkü Allah subhanahu ve teala'nın ona bahşettiği, nasip ettiği o evliliği hayatını, o zövceni, o aileni güzel şekilde korumalıdır. Nece ki Rabbimiz Kur'an-ı Kerim'de buyurur ki وَعَاشِرُوهُنَّ بِالْمَعْرُوفِ onlarla güzel davranın. Onlarla hoş davranın ki aileniz hoşbakt olsun. Ve ben de Peygamberimiz sallallahu aleyhi ve sellemin yeni evlenen gençler için ettiği duasını etmek istiyorum kardeşime. Barakallahu lekuma ve baraka aleykuma ve cema'a beynekuma fi hayrin. Sonra muhterem kardeşler, kısa bir hatırlatma etmek istiyorum öz nefsime, sonra da sizlere. Allah subhanehu ve teala'nın sevgisini nece kazanabiliriz? Hansı əməlləri etməliyik ki Rəbbimizin sevgisini qazanaq? Çünki həyatda hər bir müminin, hər bir müsəlmanın ən böyük arzularından birisi odur ki Rəbbinin sevgisini qazansın, razılığını qazansın. Çünki Allah subhanahu ve teala'nın razılığını qazanan bir insan heç vaxt bədbəxt olmaz. Hər zaman xoşbəxtçilik içində olar. Bu dünyada, həmçinin də ahirətdə. Və onun üçün də müəyyən səbəblər var ki, insan o əməlləri etdikdə Rəbbimizin sevgisini, razılığını qazanır. Və onların başında da birincisi
ettiğimiz her bir ameli Allah rızası için etmeyi, ihlasla samimi etmeli. Amelin kiçiğinden, kişiliğinden, büyüklüğünden aslı olmayarak ettiğimiz ve edeceğimiz bütün amelleri Allah Subhanahu ve Taala'nın rızası için etmeliyiz. Ve her bir amelimizde ameli etmemişten önce düşünmeliyiz ki bu amel ne için edilir? Namazı niye kılırız? Niye bu yaxşılığı edirik? Ne için sədəqə veririk? Ne için insanlara kömək edirik? Onların sıkıntılarında onlara yardım edirik? Bunlar her birisi İslam dininin bizlere öğrettiği güzelliklerdir. Sadece bizim üzerimize düşen o ettiğimiz əməlləri Allah Subhanahu ve Taala'nın rızası için İhlasla, səmimiyyətlə etməliyik ki, onlar zayi olmasın. Və Rəbbimizin sevgisini qazanmağın ən başlıca yolu etdiyimiz əməllərdə səmimi olmaq. Əgər etdiyimiz hər bir əməldə ixlaslı, səmimi olarıqsa, onda onun bəhrəsini görəlim. Əməl bəzən az, kiçik olsa belə onun bəhrəsi, nəticəsi çox gözəl olar. Sonra ikincisi, möhtərəm qardaşlar, Allah Subhanahu ve Taala'nın razılığını qazanmağın yollarından birisi də Allah Subhanahu ve Taala'nın kelamını, Kur'an-ı Kerim'i okuyarak onu tedabbür etmek. En azametli kelamdır. En azametli kelamdır. Yeryüzüne gelen en azametli kelamdır ki insan onu okuyup onu tedabbür etmek. Çünkü Kur'an-ı Kerim bizlere her bir şeyi öğretir. Rabbimiz nece sevmeliyiz, dinimizi nece yaşamalıyız ve hakkıyla Rabbimizden nece korkmalıyız, her birisini Kur'an-ı Kerim bizlere layıkınca öğretir. Ona göre bizlere buyurulur ki, Allah Subhanahu ve Taala'nın sevgisini kazanmak istiyorsa, birinci əməllərimizdə səmimi, ixlaslı olmalıyıq. Sonra Allah Subhanahu ve Taala'nın kəlamını oxuyaraq onu tədəbbür etməliyik. Onu düşünməliyik. Qur'an-ı Kerim bizdən nəyi istədiyini, nəyi tələb etdiyini öyrənməliyik, dərk etməliyik. Sonra üçüncüsü, möhtərəm qardaşlar, Allah Subhanahu ve Taala'nı çoxlu zikretmeli ki Rabbimizin sevgisini kazanalım. Necə ki Rabbimiz Kur'an-ı Kerim'de buyurur ki "Fezkuruni ezkurkum ve şkuruli ve la tekfurun." Məni zikredin ki mən də sizi zikredim. "Ve şkuruli ve la tekfurun." Mənə şükredin, küfr etməyin. Ve mühterem kardeşler, en büyük Allah sevgisini kazanan salih insanların her zaman en çok ettiği emellerden birisi de Allah'ı zikretmektir. Allah Subhanahu ve Taala'nı hatırlatmak her növüyle, istiğfarla, Allah'a tazim etmeyle, Allah Subhanahu ve Taala'dan bağışlanma istemeyle her bir hatırlatmanı, hatırlamanı etmeliyiz. Çünkü bunlar, bu əməllər bizleri Rabbimize yakınlaştırır. Necə ki, Sahih hədisdə buyurulur ki, kəlimətəni, xəfifətəni,
İki kelime var ki hafif kelimelerdir. Hafifetani alel lisani. Dile çok yüngül, hafif kelimelerdir. Thaqilatani fil mizani. Mizan terazisinde en ağır gelen kelimelerdir. Habibatani lirrahmani. Ve Allah subhanahu ve teala'ya sevimli gelen kelimelerdir. Hansılardır onlar? Subhanallahi ve bihamdihi Subhanallahil azim. Subhanallahi ve bihamdihi. Allah'ı tazim ederim. Nüksansız olan Rabbimi, her şeyden münezzeh olan ve Allah'a tarif diyerek Subhanallahi ve bihamdihi Subhanallahil azim. Bu kelimeleri çok çok tekrar etmeyi, çok çok hatırlamak Allah'a yakınlaştıran, Rabbimizin sevgisini kazanan yollardan birisidir. Necə ki buyuruldu, Habibatani lirrahmani. Rabbine sevimli olan kelimelerdir. Sonra mühterem kardeşler, dördün yüzü dinimizin direği olan namazı devamiyyətli kılmak. Beş vaxtı, vaxtı vaxtında geciktirmədən düzgün şəkildə namazı qılmaq. Bu da ən çox bizləri Rəbbimizə yaxınlaşdıran, onun sevgisini qazanan ən böyük əməllərdən birisidir. Çünki insan namaz qılmazsa necə Rəbbini sevdiyini iddia edə bilər? Ona görə insan əgər sevdiğini iddia edirsə onu əməllə təsdiq etməlidir. Onu əməllə göstərməlidir. Ən böyük əməl də namaz qılmaqdır, mühtərəm qardaşlar. Namazları dost doğru qılmaq, düzgün qılmaq. Çünki namaz elə bir ibadətdir ki, bizləri bütün çirkinliklərdən, pis xislətlərdən, pis əməllərdən uzaqlaşdırır. Necə ki, Rəbbimiz Qur'an-ı Kerimdə buyurur ki, İnna salata tənhə anil fəhşəi vəl münkar. Həqiqətən namaz insanı pis və çirkin işlərdən, əməllərdən çəkindirir. Hətta əməllərini, pis əməllərini sonlandırmasan belə namaza başlar. Fikirləşmə ki, hansısa əməlimi bitirdikdən sonra başlayaram. Çünki şeytan sənə fürsət verməyəcək. Ancaq bir gün görəcəksən ki, namaz səni, namaz o çirkin əməlləri səndən uzaqlaşdırır. Artıq o əməllər səndən uzaqlaşıb. Çünki namazı insan düzgün şəkildə, səmimi şəkildə, vaxtı-vaxtında qılarsa, pis əməllər ondan uzaqlaşar. Sonra beşincisi, möhtərəm qardaşlar, Allah yolunda xeyir əməllər etmək. Bu da Allah subhanahu ve teala'ya insanları, müminləri, müsəlmanı ən çox Rəbbinə yaxınlaşdıran yollardan birisi də Allah subhanahu ve teala'ya Allah subhanahu ve teala'nın rizası üçün xeyir əməlləri artırmaq. Sədəqə vermək, insanlara yaxşılıq etmək və yaxşılığın kiçiyi, böyüyü olmur. Ən əsası odur ki, insan hər zaman bacardığı yaxşılığı etsin. Xeyir əməlləri etsin. Tərəddüd etməsin. Çünki o əməlləri etməklə insan Allahın razılığını qazanır, sevgisini qazanır. Sonra möhtərəm qardaşlar, altıncısı gözəl, salih dostlarla bir yerdə olmaq. İnsan nə qədər xeyir məclislərində, Allahı xatırlanan məclislərdə xeyir danışan yoldaşlarla bərabər olarsa, o qədər Rəbbinə yaxınlaşar və Allah subhanahu wa ta'alənin
razılığını kazanmış olabilir. Ve sonuncu birisiyle de tamamlamak istedim. Tabii ki Rabbimize yakınlaştıran, onun sevgisini kazanan əməllər çoxdur. Çok uzatmak istemiyorum. Onlardan başka birisi de Allah Subhanahu ve Teala'nın qəza ve qədərinə səbr etmək. En esaslarından birisi de budur. Allah Subhanahu ve Teala her hansısa birisimize hansısa bir xeyri əta edibsə, bizlere bəxş edibsə, ona şükür etməliyik. Necə ki Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki, acəbəlli əmril mümin, bir müminin halı necə də təəccüblüdür. Fəin əsabət xudarra əsabar, əgər ona bir müsibət baş verərsə, səbr edər. Vəin əsabət xudarra əşəkar, əgər ona bir sevinç baş verərsə, xoşbəxtçilik baş verərsə, şükür edər, özündən çıxmaz. Necə ki, Rəbbimiz ayət-i kərimədə buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Əgər şükür etsəniz, sizə olan neymətimiz daha da artırır. Hər bir neymətə şükür etmək. Allah Subhanahu ve Teala'nın üzərimizdə çox böyük neymətləri var. Onların hər birisinə şükür etmək. وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِي لَشَدِيدٍ Əgər küfr etsəniz, mənim əzabım çox şiddətlidir. Ona görə Rəbbimizin bizlər üçün yazdığı hər bir qədərə riza ilə, razılıqla qarşılıq verməliyik. Bu artıq təslimiyyətin, Allaha boyun əymənin, razılığın, sevginin əlamətidir. Və fikirləşmə ki, nəyə görə mənə ruzi geniş verilməyib? Bəzi insanlar görürsən fikirləşir ki, hətta narazı qalır. Deyir ki, nəyə görə mənim ruzim azdır? Və bəziləri fikirləşir ki, nəyə görə məndə falan şey yoxdur? Nəyə görə məndə falan şey çatmır? Və vallahi bil ki, hər bir şey Allahın təqdiri ilədir. Necə ki, Rəbbimiz Qurani kərimdə buyurur ki, وَلَوْ بَسَطَ اللّٰهُ الرِّزْقَ لِعِبَادِهِ لَبَغَوْ فِي الْعَبِدَ Əgər biz qullarımıza hər kəsə geniş şəkildə ruzini versəydik, yer üzündə fəsad yayılardır. Ona görə Allahın hikmətindəndir ki, birinə az verir, birinə çox verir, birinə bugün verir, birinə sabah verir. Birindən bugün alır, başqasına verir. Bu da hər birisi Allahın qədəri ilə, hikməti ilə baş verir. Ona görə bizim üzərimizə düşən odur ki, şükür etmək. Çünki neymətlərin artmasının bir dənə yolu var. O da şükür. Hər bir xırda neymətə şükür etməliyik ki, o neymətin daha da böyüdüyünü, daha da inkişaf elədiyini görək. Və bir müsəlman, bir mümin Allahın qəzəb və qədərinə iman etdikdən sonra rahatlığı tapır. Bir gün Abdullah ibn-i Mübarək radiyallahu anhuya hansı ki böyük tabiinlərdən idi. Soruşurlar ki, bəs sənin hər zaman xoşbəxt olmağının səbəbi nədir? Hər zaman güləriz, təbəssümlü, rahat olmağının səbəbi nədir? Onu bizlərə də söylə ki, biz də o rahatlığı tapaq. Və deyir ki, mən bir şey iman etdim ki, mənə gələcək ruzini heç kim yiyə bilməz. Ondan sonra deyir, rahatlığı tapdım. Ondan sonra xoşbəxtçiliyi tapdım bu həyatda. Və insan bunu dərk etdikdən sonra onun üzərindən bir neçə dənə xoşa gəlməz sifətlər onun üzərindən qalxır. Həsəd, insanlara qarşı olan qəzəb, baxıllıq, bu sifətləri
insanın üzerinden kaldırır. Allah'ın kaderine, hikmetine insan iman ettikten sonra bu sifatlar biz istesek de istemesek de üzerimizden kalkır. Çünkü gördün ki kardeşin senden daha yaxşı yaşayır. Düşün ki bu Allah'ın bir hikmetidir. Allah Subhanahu ve Teala istiyor ki bugün böyle olsun. Ve onda sen rahat olursan ki Allah Subhanahu ve Teala bunu böyle rıza bilir, böyle razı bilir. Ve eğer istiyorsa bir gün sana da verecek. Necek ki başka bir ayet kerimede buyurur ki وَلَسَوْفَ يُعْطِيكَ رَبُّكَ فَتَرْضَى. Bir gün sana da verecek, sen de razı kalacaksın. Ona göre mühterem kardeşler, en esas sebeplerden birisi de Rabbimizin sevgisini kazanmak, razılığını kazanmanın esas sebeplerden birisi de Allah Subhanahu ve Teala'nın qaza ve qədərinə iman etmək, ona razı kalmaqdır. Allah Subhanahu ve Teala bizleri işli faydalanan etsin. Bir daha kardeşimizi təbrik edirəm. Allah Subhanahu ve Teala bu güzel məclisi xeyirli, bərəkətli etsin. Bu məclisin təşkilində kimin əməli varsa Allah onlara bərəkət versin. Allah dini üzərində hər birisini sabit etsin. Sallallahu aleyhi ve sellem ala nebiyyina ve habibina Muhammed.